Seni nece anmayım, ateşine yanmayım. Seni nece anmayım, ateşine yanmayım. Qala haqqında xalq arasında yayılmış əfsanəyə görə vaxtilə Şirvan hökmdarının gözəl bir qızı olmuşdur. Bu qız atasının iradəsi əksinə olaraq bir çobanı sevir. Çoban hər gün çöldə daş üstə oturub ney çalar, qız isə bu neyin sədası ilə onunla tapışardı. Bir gün sirrin üstə asılır, hökmdar qızına çobanla görüşməyi qadağan edir. Lakin qız öz təmiz eşqini hər şeydən üstün tutur. Atasının əmrini rədd edib, qəsdən uzaqlaşmaq qərarına gəlir. Ancaq bu işin müvəffəq olmur. Hadisədən qəzəblənən hökmdar Fit dağında bir qala tikdirib qızı orada həbs etdirir. Çoban bu işdən xəbər tutduqda çox çətinliklə özünü Fit dağına çatdırır. O qala divanın arxasında neyini çalmağa başlar. Öz sevgilisinin ney sədalarına aşina olan qız bu səsə işlən kimi qala divarının üstünə çıxıb özünü çobanın ağışına atır. Lakin onlar qaçmaq istədikdə hökmdarın adamları vasitəsilə tutulurlar. Çoban qalının yaxınlığındakı bir təpədə öldürülür.